Salam əziz və dəyərli dostlarımız, dəyərli izləyicilərimiz, hər inizə görə videoda salam verirəm. Mən həmişə belə bir sual verirəm ki, bu dilləri necə öyrənməyə başlayırsınız və sər kimi görə suallar gəlir. Ə e, inandırım siz mən indiyə qədər dil öyrənmə ilə bağlı bəlkə də milyonlarla video izləmişəm. Özüm, yəni dillər öyrənməyə başlandı və s. Sadəcə mənim ən çox üzüldüyüm nöqtə ondan ibarət idi ki, e, hərinin keçdiyi bir metod var. Əlbəttə ki, hər kəs öz metodunu göstərir. Mən də öz metodumu. Sadəcə dilləri başlıq bölgənəndə nə bilim hər hansı bir proqramı götürürsən bilən dil öyrənmək olmaz. Dilin ən birinci ə, qaymaq hissəsini götürməlisən. Dilin sadə formatını götürməlisən. Dildə nə var, nə yox, hamısını götürmək lazım deyil. Dilin ən sadə hissəsini götürməlisən. Baxın, ilk öncə başlayacağıq nöqtə gündəlik ifadələrdir ki, bunları öyrənməyəsiz ki, siz artıq bir dildə sadə bir danışıqları başa düşəsiz. Baxın, bu əsas məsələdir. İkinci mənim ən çox öyrəndiyim hissə sual sözləri. Baxın, adicə İspan dilində, baxın, İspan dilində adicə sual sözləri var. Məsələn, bu sual sözlərinin hamısını, e, demirəm ki, yavaş-yavaş, etap-etap öyrənə bilərsiniz. Məsələn, İspan dilini götürdüm də mən burada. Müxtəlif bilirsiniz də, bu əsas fel İspan dilində əsas 2 fel vardı ki, onları biz e, to be feili vardı ki, onları öyrənməliyik. Yəni bir növ e, sual sözanını öyrəndikdən sonra keçirsiniz əsas to be feillərinə. Və mən həmişə ingilis dilində də deyirəm ki, bir dil öyrənən zaman to do felidir, make felidir, have felidir və take felidir, məsəl üçün deyirəm. Yəni bunları öyrənmək lazımdır. To be felini öyrəndikdən sonra artıq sizin üçün sadə cümlələr yaratmaq problem deyil. Və buna görə də mən Dimitri Petrov və Fərhad Yıldız kimi e, dil öyrədən şəxslərin video dərslərini məsləhət edirəm ki, onlara baxın və dilin sadə hissəsini götürün. Deməli dilə necə başlayırsınız? Sadə ifadələr, dili e, to be felini öyrənmək, müxtəlif əsas feillərin hallanmasını öyrənmək, daha sonra isə sual sözləri. Və bu üç hissəni öyrəndikdən sonra artıq Siziniz, çünkü sual sözleri esası. Biz siz harasa gelirsiniz harca. Birinci sual verecek sizler. Elbette ki sual verecek ki burada sağlam sağ ol sual verip məlumat almalısınız. ve o size sual verirse siz onu cevablandırmalısınız. En azından sade bir farmatı cevablandırma lazımdır. Ona göre de dediğim formatta 3 format var. gündəlik ifadələr, to be feili və həmçinin digər feillərin əsas felilərin hallanması və daha sonra isə dediyim sual sözləri. Bundan sonra isə dilin ə, əsas cəlləri gəlir, bildiyimiz kimi zamanlar bölməsi və sair digər onlar da etap-etap gedir. Yəni bütün dilləri belə başlamışam və buna görə də dil öyrənmə mənim üçün çox asan bir şeydir. Kimsə deyəndə ki, dil öyrənmə çətindir, mən sadəcə ona heç bir cavab vermirəm. Mənimə görə dil öyrənmə çox rahatdır. İstənilən bir şeyin planı var. O planı cızıb getsəz, o plan sizi doğru yola aparacaq. Çox sağ olun.